Amma indi ümid yerim nədir? Bugün vitse prezidentimizin doğum günüdür, ad günüdür. Təbrik edirəm. Şeyhi də təbrik edirəm, amma şeyh məni incitdiyi üçün o 500 manata görə gene təbrik edirəm. İndi yalvarıram vitse prezidentdən ki, Mehriban xanım, bugün o? Mən görsəm, boğazıma cincin dolanmışam. Vay vay, nə ol şeyh? Qazıma cincin bağlamışam boğazıma. Ya Allah, bak cincin. Vay vay vay. Cincin bağlamışam. Aha. Mehriban xanıma yalvarıram ki, çünki mən də bir seyhudə səcərəm də başımın üstündə. 7-ci imamın nəsilindən. Mehriban xanım da Əndəbildən bir seyhud nəsilindəndir. Aha. Məni Mehriban xanım iti olmaq istəyirəm. Aa, yaxşı da, Mehribanın iti olmaq. Niyə olmaq istəyirsən ki, Mehribanın? Bəy, yox, orada bir şey var da. Mən Mehriban xanımın iti olsam çox xoşbəxt yaşayarım. Allah, çünki ondan sonra başçı da, Məmməd müəllim də, Düzdürəcəm müəllim də seyidin əsrindəndir, pis insandır. Amma Mehriban xanımın iti olsa, qapısında it kimi məni bağlasa, bütün işlərim xoş edər. Yəni, bütün problemlərim həll olar. Qarnım çörək tapar, gün sabah məktəb gəlir, Allah üç uşaq məktəbə dörddür, məktəb edəsidir, fikirləşirəm, ay Allah, onun sumqaları, zadı, nəhər olacaqdır. Amma Mehriban xanımın iti olsam mən, məsələn, hara istəyir xanıma qurban olum, seyidin əsilindəndir, hara istəyir aparsın, məni bağlasın, mən razıyam, nə bilim, qərərgahına mı, evinə mi, bağına mı, olsun, mən razıyam. Çünki ən xoşbəxtli itkin Mehriban xanım idi. Heç olmasa da olmasa Leyla xanımın bu it şeyi var. Toplam it mərkəzi, hə, toplam it mərkəzi, Leyla. Toplam it mərkəzi. Heç olmasa Leyla xanımın o toplam it mərkəzində olan, bağlayan, qarnı belə 3 ayla, 4 ayla ət yemirik. Allah haqqı. Hələ bizim 5-6 ay ət maşını xarab olub, bir tanış usta var. O, bir arada ait, niye gelip götürmüşsün, deyirəm, ət mi var, ət maşınına da ihtiyac olar. Yani, istəyirəm ki, bax bu xanımın belki arzularımı bilmem, hərə bir təbrikini Mehriban. Yo, Seyyid Qalayalım, izlədin də gördüm, bax o Rövşən Nəzər Sokarın prezidenti böyük gül alıbdı, təbrik eləyir. Adil Əliyev təbrik eləyir. Birinci xanım, yani dünyanın birinci xanımıdır. Avropa qəzetləri, Amerika yazır ondan. Sən də ağlı, qəşək strategiya tapmışsan, yəni mən də bəyənirəm. Bəlkə iti olsan doğrudan da sənə hörmət qoyarlar da. Çünki Avropada mən itmək doğrudan da 150 euro pul xərcləyirəm. Orada it qədər dəyər vermirlər. Amma Mehriban Əliyevanın iti olsan bəlkə də sənə gün ağlayarlar. Rəzəb Babaşov da qorxar səndən. Valla, ben baxıram sənin o asılan parçana baxılım ki, durarada bir dedim indi düzdür, hem yerim kimi belki sənin də gəlsiydim orada məni dikim sağa, itirin yerinə sabah, bizdə də bir deyim var, deyir Allah kin olur, gədə bəllərəm çox işlədir. İndi məndə sənin 59 yaşı tamam olur, da qərara gəldim ki, belki sən edir vasitənlə, Mehriban xanıma, cənab vitse prezidentə vəziyyətimi çatdıram ki, Mehriban xanım, mən sənin itin olmaq istəyirəm. Mən sənin qapımda iç kimi bağlanıb bilmək istəyir. Bak, tembol o da seyid nəsilindəndir, Əndəbildəndir. Mən də səcərəli seyidəm da. Xanımın qapısında məsəl üçün, məncə bir, onun da bir özü bir şey olar ki, mənim nəfəsimdən ki, mən elə onun qapısında iç kimi hürür. Və ondan sonra hürmətdim olar. Məsələn, cənab başçımızda problemlər var. O, elə bir dənə, elə bir dənə kino da var, itlər. İtlər altında bir kino da var. Rəhmətli Yaşar Nurinin kinosudur. Baxmısan da ona. İndi o zənciri əlində tutmuşsan ki, zənciri tutmuşsan ki, zəncirivi, ipivi verəsən Mehribanın əlinə. Bəl, mən razıyam. Xanım hara istəsə, bağlasın məni, qapısında bir dənə it olur, o köpək olur. Amma mən hara bağlayıb, mənim problemlərim həll olar, yoldaşım məsələ. Ha, valla Mehriban Əliyeva səni iti kimi yanına götürsə, Seyid. Allah şükür Paşazadə sənin itin olar onda. Bilsələr ki, sən Mehriban Əliyevanın... Allah'ım, müsəlman, bak, dindarların çoxu qardaş qurban olub. Başına zəncir döyür, nə bilim, belinə zəncir döyür, baş yarır. Amma mən zəncirimi bağlamışam,
digər prezidentlər, Mehriban xanıma yalvarıram, Cinay Mehriban xanım, mən sənin için olmaq istəyirəm. Mənim üçün şərəfətdir ki, Seyidə xanımın, Vitya prezidentin, hər kimi xanımın adlarında titulları var. Mehriban xanım, Gembol da Seyid nəsildir. Belə düşəndə əmin oğlanın qızıyım. Bu da mən də səcərəli sistem bu. Mehriban xanım məni iç kimi qapısına bağlasın. Qurban olun Mehriban xanım. Mehriban xanım, xahiş eləmişəm deyim. Kanalıma 50 bin yere yalvarmışam. Bak, Mescidi dedim, ziyaret edilir, ocaq kimi tanıyaq, Məhəmməd müəllim ona da razılaşdıq, onu da eləmədilər, Məhəmməd müəllim dallatdı, Şeyhin mavinlərinə də dilərim baldaşmaqdan, Hacı Məhəmmədə yalvarmaqdan öldüm, nə bilim, ondan sonra Kemaləddin Heydarovun ayna gilim qapısına da getməkdən öldüm, Eynur müəllim, aynanın qızını, ayna xanımı alan, Kemaləddin Heydarovu, yezinəçin, belə başsın nərin, Eynur müəllim, mənim oğlum, ona da yalvarırdı, bunu mənə Firuddin Baxacalı deyib, Firuddin Ayrım, Şamil Ayrım var, deyib, Türkiyada, Firuddin Ayrım onu tanıyır, bütün onu hakimiyyətdə olan klanlar hamısı tanıyır da, Firuddin bəy, Türkiyada yaşayır, deputat Şamilin əmsi oğlu, bizdən oğlumdurlar, ondan sonra Zeynal Nardaliyevin bacanağı var. Bizim həmin kim dediğim kim mənim bu atamın oğlu var. Ondan da bacanaqdır. Oraları demişəm, o döymədiyim qapı qalmayıb. Sənədlərimi şey eləməkdən olacaq kimi tanıyım, dolanım, yoldaşıma iş. Məsələn, deyirəm, Sevda xanımın canı sağ olsun. Mən nə deyim? Deyir ki, şeydən 4000 pul adı süpürgəçilik. Məsələn, bir gün görərəm daha bəri. Bildim. Yaxşı fikirdir, valla yaxşı fikirdir. Tək əldən səs çıxmır, qazaqlılar da haqqını istəmir. Sən də çox istədir. Sənə təzdiklər oldu, suyu kəsdilər, nə bilim, uşağı qorxuzdular. Ancaq çıxış yolu budur, çox ağırlı fikirdir. Yəni, Mehriban Əliyevanın iti köpəyi olsun, bəlkə də Rəcəb Babaşov sənin köpəyin olar, oran polis rəisin sənə hörməti olar. Ancaq ağırlı fikirdir, dəstəkləyirəm sənə, valla başqa yolu yoxdur. Ha, ağıllı adamsan. Təşəkkür edirəm zəncivə görə. Zəncivi bir də göstər görə. Çox sağ olun. Zəncivi. Bu da mənim gündürüm. Mən böyük məmniyyətlə arzu edirəm. Mehriban xanım mən yalvarıram. Mehriban xanım, nə olar? İkin köpəyin olur. Bax, ikin olur. O bizdə də deyim var gələ. Mənim arzum, hacətim budur ki, sənin ikin olur. Mən səni çox sevirəm. İstəyəm sənin ikin olan ki, mənim problemlərim həll olar. Və ziyarətkanımız qeydiyyatdan keçə, yoldaşım işə girə, ət yiyəm, dolanam, uşaqlarıma sumqalam, paltar alam, dolanam. Mehriban xanım, bizcə edirəm, yalvarıram, məni bağla qapına, itin olur. Leyla xanımın o it mərkəzinə, ona da məsləhət görsəm, hara bağlıysam bağla, mən xanımın iti olmaq. Mənim arzum, hacətim budur ki, ondan sonra problemlərim həll olar. Temur da Seyid nəsindənəm. Mənim nəfəsim bəs işim elə sənin o qərargahında mı, iqamətgahında mı, iç kimi ulamağın, hürməyim o nəfəsim bəsdirsa. Mən arzulayıram ki, Mehriban xanım it olam. Ona da uzun ömür can sağlığı arzulayıram. Sağ ol. Eyximizi də təmin edirəm ki, Mehriban xanım ondan sonra tavşırıq verəsən şeyx də o 500 manat cərməni götürə. Bağışda bir də fürsətdən istifadə edeyim, elə bacım da məndən xaiş elədi. O da elə it olmaq istəyir. Niyə? Üzür istəyirəm, müfahədə belə şey. Çünki iki dənə universitet qutarıqdır. Biri baxca müəlliməli, biri dairsiz müəlliməli. Nə sosial alır, nə işə girə bilir, nə bir şey eləyə bilir, nə mənim yoldaşım da xadimətçim deyirəm. Yenə Sevda xanım deyir ki, təbib 4000 istəyir, süpürgəçiliyə 4000 deyir. Deyir, Sevda xanım yazıq deyir ki, mən nə qarım, təbibin pulunu kim verəcək, Aysi? Mümkünatı yoxdur. Hələ başçı da Sevda xanımdan xaiş elədi, dedi, mümkünü yoxdur. Çünki mənə Sevda xanım ki, təbibin qoyduğu pasdır, verilmək. Amma mən xanımın iti olsam, onun qapısında və zincirimi də bağlamışam, xanımdan xaiş edirəm. Onun qapısında it olsam, mənim inşallah bütün problemlərim həll olar, balalarım gözəl yaşayar. Özüm də çox xoşbəxt istəyirəm ki, mən elə bir Ali Cənab xanımın qapısında it olmam.
O da Hacettin Rəhmətdən Zar indikliyindən o tövsiyə qalıb bir axsaqlar kimi qulağımda ki, o vaxt demirəm mən, ədalət müəllimi qoymadı ki, biz onun partiyasını burada yaradaq. Amma o vaxtdan tövsiyəsi qalıb təmə kimi sırq eləmişəm ki, biz xanımın iti olaq. Allah razı olsun. Allah köməyin olsun, Seyir. Allah köməyin olsun. Bütün ailemde salam söyledi size. O da değerli şahs. Sağ ol. Türkiye'de yaşayayım. Sağ ol. Allah köməyin olsun. Doğrudan da Allah Azərbaycan xalqını bak bu vəziyyətə salamların bəlasını versin. İcra başçılarının, bələdiyyə sədrlərinin. Görün insanları, dörd övladı var bu atanın. İndi biraz güldük gülməyinə de. Ama gülməli deyil. Bu bir ağlamalı bir şeydir. Allah bak bu kişini bu vəziyyətə salanın bəlasını versin. Özü işləmir, yoldaşı işləmir, dörd övladı var, bir qara qəpi xeyri yoxdur, hara müraciət eləyir, baxmır. Bax, axsaqqal, dindar bir adam görün nə vəziyyətdədir. Bax, milləti bu vəziyyətə salıblar. Bu Adil Əliyev, bu bəhbəhlə şeirlər yazırsan, Sokarın prezidenti, digər millət vəkilləri. Görün camatı nə günə qoymuşsunuz. Ayıb olsun, utanın, ölün yerə girin. Yəqin ki, səni polis gəlib aparacaq, çünki o Sabrabatlı şair də bir kuplet şehir yazmıştı, ona göre aparıblar. Ama ben aparmalı bir şey bilmirəm. Yani burada sen Mehriban Aliyeva'ya ağır söz demirsən, İlhama bir söz demirsən. Kömək istiyorsan deyirsən, itim oğlum işim düzelsin. Milleti bu vəziyyətə salıblar. Allah köməyin olsun Seyid. Allah köməyin olsun. Təhkir eləmirəm, bəy. Mən bir söz demirəm. Mən səbimin qəlbinə xanımın iti olmaq istəyirəm ki, yaşayayım. İnsan kimi yaşayayım. Problemim həll olsun, sənətimi versinlər ocağıma, uşağıma bir iş versinlər, dolanım, uşaqlarıma paltar alım, mən də istəyirəm ki, xanımın nə olur pis şey diyor ki, mən razıyam it kimi xanımın qapısını dolamağa, bizə balalarımı yaşadım, xoşbəxt yaşayayım, mən xanıma bir söz demirəm, təbrik edirəm, uzun ömür arzulundam, bundan arxına şeyhi də təbrik edirəm, xanımın bəlkə bu it olmaq münasibətlə mənim o 500 manat cərməni də sildirər xanım. Mən xanıma bu vəziyyətdə it zincirindən bağlanır, xanımdan xahiş edirəm, kömək istəyirəm. Allah köməyin olsun. Seyir, inşallah tezliklə. Mən ona belə fikrimi dəyişmişəm. Bu çox böyük metoddur. Bəy, niyə? Fuad Muradova bax, qardaş qadan alıb, maşallah. Allah özünə qismət eləsin. Cip sürür, villasının uzunluğu. Bu uzun bucağı yoxdur. O birisinə baxırsan, bu birisinə. Ayrıca Hacı Tahirə bax Gəncədə. O da Seyiddir. İmamzadənin axı budana. Mən də onlardan biri qardaş qadan alıb. Ne bileyim, Azıl Hanım'ın iti olarak böyle, ben de bir başkalarının yanında ağa kimi yaşayarım. Zato bilirim ki, hanımın iti. Ama başkalarının da, sen demiş, memurların, diğer memurlar da bana ne derdim, ağa kimi bakacak, kim bu hanımın köpeği. Allah köməyin olsun, Seyir, sağ ol. Qalanım, sağ ol. Allah köməyin. Allah köməyin. Mənim de bu çalışkinin bu istimailəşdirir. Səsim xanıma çatsın, möhtərəm xanımıza çatsın. Sağ ol, sağ ol. Təbrik edirəm, bir daha təbrik edirəm. Sağ ol, Aysel. Çox sağ ol. Doğrudan da faziyəvi bir görüntüdür. Düzdür, biraz adam gah gülür, gah belə, amma doğrudan da faziyəli bir görüntüdür ki, adam haralara yazdı, nələr elədi, şərrədilər, tutdular, dəlixanıya saldılar, işığını kəsdilər, suyunu kəsdilər. Dörd övladı var da bu yaşamaq istəyir. Atadır da, dörd övladı var, yaşamaq istəyir. Özü işləmir, yoldaşı işləmir. Hava ilə su ilə dolanmalıdır. Baxmır da Rəcəb Babaşov. Oliqarx həyatı yaşayır. Oğlunun zipi, özünün zipi, maşınlarının sayı hesabı yox. Baxmırlar da, qardaş. Yarı zarafat, yarı gerçək, sətir altı adam boğazına zəndir bağlayıb ki, mən Mehriman xanımın iti olmaz. Görün, görün Azərbaycanı nə vəziyyətə salıblar. Görün Azərbaycanda Adil Əliyev çıxır qurşaqdan. Adil Əliyev, Mehriban xanım, Heydər Əliyev fondu hər kəsə baxır. Bu adamdan çox efirlərə çıxan yoxdur Adil Əliyev. Niyə baxmırlar buna? Niyə baxmırlar Adil Əliyev? Sokar prezidenti Rövşən Nəcəf. Niyə neft gəlirlərindən bu ailənin xeyri yoxdur? Yekə buketlər alırsınız. Mehriban Əliyevanın şəninə şeirlər deyirsiniz. Zaman dəyişəcək, zaman dəyişəcək. Qazağın icra başçısı Rəcəb Babaşov. Bax bu mübariz, haqqını tələb edən, gah belə haqqını tələb elədi, gah belə, gah boğazına zəncir vırır, haqqını tələb eləyən Seyidin qapısında köpək olacaq, it olacaq.
Qazağın icra başçısı Rəcəb Babaşov, Qazağın polis rəisi, bələdiyyə sədri.